وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. السلام عليكم ورحمة الله وبركاته. الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين. أما بعد، قرداش soruşur ki cenaze necə yığılır. Tabii ki biraz geniş mevzudur. İnşallah bunun hakkında danışacağım. İlk önce cenazeni hündür bir yere koyulur. Yığılmamıştan önce hündür bir yere koyulur. Ve sonra bütün bedeni, ilk önce övrəti bağlanır. Qadının da ve kişinin de övrəti dizden göbeğe kadar bağlanır. Ve bağladıktan sonra hemen bağlı olan parçanın altından bütün paltarları çıxarılır. Bütün paltarı çıxarıldıqdan sonra tabii ki övrəti açılmamaq şərti ilə dizden göbeğe kadar övrət bağlı kalır. Ve ondan sonra meyti, cenazeni tam oturaq vəziyyətə yox, yarı oturaq vəziyyətə başından qaldırılır və qarnından yavaş bir şəkildə, yüngül bir şəkildə bədənində qalığı olan, bədənində qalan qalıqları çıxartmaq səbəbi ilə sıxılır qarnı və təmizlənilir su ilə, çoxlu su vuraraq ta təmizlənənə qədər yulur. Əlcəklə bunu edirsən və övrətini də həmən parçanın altından əlcəklə yulur və çoxlu ta təmizlənənə qədər çoxlu su vurulur. Su ilə təmizlənilir və əlcəklə də övrət yerlərini tam şəkildə yuyursan. Və ondan sonra tam yulduqdan sonra ondan sonra dəstəmaz aldırırsan. Bismillah deyib dəstəmaz aldırırsan və dəstəmaz normal aldığımız dəstəmaz şəklində alınır. Sadəcə fərq ondadır ki, cənazədə meyitin ağzına, burnuna su almırsan ki, bədəni və parçası islanmasın. Sadəcə əlcə ilə barmağını suluyursan, ağzına sulu əlindən sürtürsən, təmizləyirsən dişlərinə. Və bu formada dəstəmaz alınır və ondan sonra qüsula başlanılır. Bismillah deyərək qüsul aldırırsan. İlk öncə qüsul aldığın zaman çaqqalını və başını sidirlə, sidiri necə bildiyimiz sidir yarpağını ovulur və suyun içində o həll olunur və o su ilə başını və saqqalını tam şəkildə yuyulur və çalışmaq lazım ki, sidirin yarpaqları, qalıqları saqqalında və başında qalmasın. Və ondan sonra ecəki sünnədə gəlib 3 dəfə, 5 dəfə və yaxud 7 dəfə və ehtiyac varsa daha artıq formada sağına, soluna və bütün bədənin hər bir yerini yuyulur. 3 dəfə olar, 5 dəfə də olar, 7 dəfə olar və ehtiyac varsa daha çox da yuyula bilər. Hədisdə belə gəlib. Və ondan sonra tam yuyulduqdan sonra övrət yerlərinə, hansı ki su çıxmasın deyə, nəsə çıxmasın deyə ora pambıq keçirilir ki, pambıq qoyulur və ehtiyac varsa həmçinin ağzına və burnuna da pambıq qoyulur. Və ondan sonra sonuncu yuyulduqdan sonra ən axırıncı sağına, soluna və bədənini axırıncı dəfə karfurla yuyulur. Bizim dildə desək, kamfara ilə yuyulur. Tam şəkildə sonuncu, çünki iyi aparması üçün və bədənin daha dözümlü iyə qarşı qalması üçün bu axırıncı sünnədə gəlib ki, onu karfurla yuyulur, kamfara ilə yuyulur. Və ondan sonra kəfənlənir. Və bir də yuyan insanın
sifətlərini qısa bir xatırlatma edəcəm. Yuyan insan əmin adam olmalıdır. Yəni, ölünün ölüdə gördüyü pis şeyləri insanlar arasında yaymamalıdır və etibar olunan bir adam olmalıdır. Əgər onda gözəl sifətlər görsə, necə ki, üzünün parıldaması kimi gözəl sifətlər görsə, onları əgər fayda varsa, müstəhəbdir ki, onu insanlara fayda kimi çatdırsın, insanlar olabızı faydalansın, ancaq eyiblərini demək olmaz, qadağandır. Və ondan sonra əgər yuyan adam yaxını olmalıdır. Atası, atası, babası, qohum, ən yaxın adamları yumalıdır. Yaxın adamları, ən yaxın adamları yumalıdır və həmçinin ər arvadı və həmçinin əks olaraq bu şəkildə yuyulur. Qadın isə saçı üç hörülür, arxaya atılır. Və sonra saydığımız şəkildə təbii ki, qadını qadın, kişini kişi olaraq yuyulur. Allahu aləm. Bu bir qısa xatırlatma idi cənazənin yuyulması haqqında. Ola bilər nə isə unutduqsa onu da soruşub xatırlada bilərsiniz. Və yumaq məsələsində də ilk öncə vəsiyyət kim, yəni ki, ölü, yəni ki, dünyada olarkən kimə vəsiyyət edibsə, ilk öncə o yuyur. Vəsiyyət olunmayıbsa, ən yaxın adamları yuyulur və bu şəkildə tərtiblə davam olunur. Və bidət əhlinin əgər sifətində zülmət görərsə, əgər bidət əhli onun həddindən artıq günahkar insanın, yəni ki, pis bir halda görərsə, onların bidətindən insanları çəkindirmək üçün bidətə dəvət edən və bidət, şiddətli bidət əhli olarsa və onun yularkən onlar büruzə verərsə, üzünün zülməti olması və bəzi alimlər gətirir ki, bunu da fayda varsa, yəni bidət əhlindən çəkindirmək üçün müəyyən bu şeyləri də xatırlamaqda, əgər ibrət varsa, demək o da müstəhəbdir. Bu qədər inşallah. Sallallahu və səlləmə alə nəbiyyina Muhammed.